Sağlamlığının qeydinə qalan hər kəsi salamlayıram Səhiyyə televiziyasında xəbərləri izləyirsiniz. Baxaq görək dünyada və ölkəmizdə hansı vacib tibb hadisələri baş verib. Sizinlə studiyada mənəm Günel İbadova. BioNTech yenə gündəmdədir. Bu dəfə xərçəng əleyhinə peyvəndi ilə bilirsiniz ki, kifayət qədər qalmaqala səbəb oldu və bu həyat yoldaşlarını, həm əri, həm arvadı polis məntəqələrinə çağırdılar, araşdırma elədilər onların kəşf elədikləri əvvəlki koronavirus peyvəndinə görə. Amma məsələ artıq aydınlaşdırılıb və hazırda bu dünyaca məşhur iki alim, bu iki cütlük hazırda xərçəng əleyhinə peyvənd hazırlayıblar və artıq 2026-cı ildən etibarən onların insanlar arasında istifadəsi üçün razılıqlarını alıblar. Baxaq görək, bu hansı xərçəngə tətbiq olunacaq peyvənddir və hansı xərçəng növlərinə bu peyvəndlər tətbiq ediləcək. Almaniyanın biotexnologiya şirkəti BioNTech 2026-cı ilə qədər ilk xərçəng peyvəndini bazara çıxarmağı planlaşdırır. Bu barədə şirkətin qurucuları Uğur Şahin və Özləm Türəci Focus jurnalına müsahibədə bildiriblər. BioNTech mütəxəssisləri ağciyər xərçənginin bir növünə qarşı anticisim əldə edə biliblər. Döş xərçənginə qarşı dərmanın hazırlanması üzərində də iş aparılır. İlin sonuna qədər Şahin və Türəci həmkarları ilə birlikdə sınaqları başa çatdırmağa və peyvəndin qeydiyyatı prosesinə başlamağa ümid edirlər. Qeyd olunur ki, BioNTech xərçəngin 30 növü, o cümlədən dəri, uşaqlıq yolu, prostat vəzi və digər orqanların xərçəngi üzrə klinik tədqiqatlar aparır. 2030-cu ilə qədər şirkət şişlərlə mübarizə üçün innovativ üsullar portfelini yaratmaq niyyətindədir. Məşhur bir deyim var, hər dünyaya övlad gətirən ana deyil. Bax, həmin o sözü bu qadına tətbiq eləmək lap yerinə düşərdi. Bilinmir, yuxulu olub, yoxsa içkidən ağlını itirib, amma uşağını aparıb beşik yerinə sobaya qoyub. Uşaq da yanıb, həyatını itirib. Detalları sürətdə baxacaqsınız. 26 yaşlı Meraya Thomas cəmi bir aylıq qızını öldürüb. Qadın körpəsini beşik əvəzinə sobaya qoyub yandırıb. Daha sonra 911-ə zəng edib, uşağın nəfəs almadığından şikayətlənib. Hadisə Amerika Birləşmiş Ştatlarının Missouri ştatının Kansas City şəhərində baş verib. Təhlükəsizlik qüvvələri evə girərkən gördükləri mənzərədən dəhşətə gəlib. Guardian nəşri polislərin gördüklərini dəhşətə gətirən kimi xarakterizə etdiyini yazıb. Ananın psixik problemləri olduğu güman edilir. Genin modifikasiya olunmuş orqanizmlər, bu meyvələrin və tərəvəzlərin tərkibinin dəyişməsi və kifayət qədər daha sonra sağlamlığımıza zərər vurmasıdır. Bəs marketə gedəndə bu meyvə geni dəyişdirilmiş orqanizmdir, yoxsa yox, necə bilə bilərik? Və ümumiyyətlə, geni dəyişdirilmiş məhsullarla təbii məhsulları ayırt etməyin yollarını bilirsinizmi? Əgər öz üsullarınız varsa, buyurun bizimlə şərhlərdə paylaşın. Yoxdursa, xəbəri diqqətlə izləyin. Son zamanlar bazarlarda satılan meyvələrə, xüsusən də xarici ölkələrdən gətirilənlərə parafin vurulduğu iddia edilir. Bu maddə məhsulların daha uzun ömürlü olması və parlaq görünməsi üçün tətbiq edilir. Məhsulu becərənlər və satıcılar bu iddialarla razılaşmır. Onlar bildirir ki, meyvənin parlaq görünməyinin səbəbi parafin deyil, tərkibində olan şirədir. Qida ekspertləri də xaricdən gətirilən meyvələrə onların xarab olmaması və uzun müddət qalması üçün parafin və kimyəvi qatqı maddələrinin vurulduğunu deyir. Mütəxəssislər qeyd edir ki, bu maddələr həm də onkoloji xəstəliklərin yaranmasına səbəb olur. Bugün geni dəyişdirilmiş məhsullar haqqında konsensus yoxdur. Bəzi ölkələr, məsələn Amerika Birləşmiş Ştatları, Kanada, Çin, açıq şəkildə geni dəyişdirilmiş kartof, qarğıdalı və soya yetişdirsə də, digərləri bu məhsulları ölkələrində qadağan edir. Genetik modifikasiya olunmuş orqanizm dedikdə, digər canlıların genlərinin köçürüldüyü genetik cəhətdən dəyişdirilmiş orqanizmlər başa düşülür. Genetik cəhətdən dəyişdirilmiş məhsulların görünüşü qüsursuz olur. Bu məhsullar ideal rəngdə və formada olur. Biraz köhnəlmiş görünüş, qeyri-bərabər rəngləmə, gövdədə və çatlarda kəskin qoxu isə məhsulun tamamilə təbii olduğunun göstəricisidir.
Xenotransplantasiya, yəni insanlara heyvanların hər hansı bir orqanının köçürülməsi prosesi. Bu, bir çox xəstəliklərdə insanlığa, bəşəriyyətə çox böyük dəstək və kömək olacaq. Çünki bəzi orqan gözləyən insanların donoru necə həsrətlə və böyük həyəcanla, təşvişlə gözlədiyini yəqin ki, bir çoxlarınız bilirsiniz, filmlərdən də, seriallardan da izləmişsiniz və yəqin ki, belə tanışlarınız da var. Doktor Mircəlal Kazımi bizə daha hansı formada orqan transplantasiyasını asanlaşdırmaq və insanlar üçün əl çatan etmək olar bu barədə danışıb. Gəlin birlikdə həkimi dinləyək. Ölkənin ilk transplantoloqu donor çatışmazlığından şikayət edib. Bütün dünyada hazırda orqan transplantasiyası inkişaf edir. Son zamanlar xenotransplantasiya, yəni heyvanların orqanlarının insana köçürülməsi əməliyyatı geniş yayılıb. Ölkəmizin ilk orqan transplantoloqu Mərkəzi Gömrük Hospitalının Cərrahiyyə və Orqan Transplantasiya Şöbəsinin rəisi Mircəlal Kazımi bu əməliyyatın bir çox xəstəliklərlə mübarizədə vacib olduğundan danışıb. Son dövrlərdə mediada heyvan orqanlarından istifadə edərək orqan transplantasiya əməliyyatlarına rast gəlinib. Bunlar məsələn xüsusilə də ürək transplantasiyası, qaraciyər transplantasiyasıdır ki, bu xəbərləri sizli bizli biz hamımız eşitmişik. Məsələ burasındadır ki, bunlar bizim gözümüzlə gördüyümüz, küçələrdə, fermalarda gördüyümüz heyvanlardan söhbət gedmir. Bu heyvanlar geni dəyişdirilmiş heyvanlardır. Hansı ki xüsusilə də donuz orqanlarıdır. Yəni geni dəyişdirilmiş donuzlardan istər ürək, istərsə də qaraciyər transplantasiyası üçün istifadə olunub. Düzdür, hal-hazır ki dövrdə müvəffəqiyyətli olan orqan transplantasiyasıdır. Yəni qaraciyər transplantasiyasından bir neçə gün sonra xəstə dünyasını dəyişib. Amma bu bizə gələcəyə ümid vəd edir ki, bunun üzərində daha da həmin alimlərin işlənməsi, həmin elmi tədqiqatların nəticəsi gələcəkdə həmin orqanlardan istifadə edərək də orqan transplantasiya əməliyyatları icra olunsun. Məsələ burasındadır ki, illər əvvəl də orqan transplantasiyasının müvəffəqiyyətinə uğuruna heç kim inanmırdı, amma hal-hazırda bütün dünyada, eləcə də ölkəmizdə də uğurlu bir şəkildə orqan transplantasiya əməliyyatı icra olunur. Həkim qeyd edib ki, xəstələrimizin əsas problemlərindən biri də donor orqanlarının olmamağıdır. Bu orqanlardan istifadə etsək, alternativ olaraq üçüncü donor hovuzu yaranmış olacaq. Bunlar canlı donorlar, meyitlərin bədən üzvləri və heyvanlardan alınmış orqanlardır. Xüsusən evdə yaşlı insan varsa, təzyiq ölçmə prosesindən hamınız çox güman ki, tanışsınız və bu zaman nələrə diqqət etməliyik, nəyi doğru edirik, nəyi yanlış, bunları bilmirsinizsə, o zaman bu xəbəri diqqətlə dinləyin. Çünki mütəxəssislər, məsələn, qısa müddətdən sonra iki dəfə ard-arda təzyiq ölçməni doğru hesab eləmir. Bunu nəyinə əsaslandırırlar, bilmək üçün diqqətlə baxaq. Təzyiq ölçərkən hansı səhvləri etməməliyik? İnsanlar təzyiq ölçərkən çox vaxt ciddi səhvlər edir. Bu isə onlara səhhətləri ilə bağlı vəziyyəti düzgün qiymətləndirməməyə imkan verir. Mütəxəssislərin sözlərinə görə təzyiq eyni vaxtda sakit vəziyyətdə bir dəfə bir qolda ölçülməlidir. Qısa vaxt sonra eyni qolda təzyiqi ölçmək isə ən böyük səhvdir. Bəzi insanlar əmindir ki, təzyiq bir qolda 3 dəfə ölçülməlidir və riyazi ortalama götürülməlidir. Bu düzgün deyil. Ekspertlər izah edir. Deyirlər ki, təzyiqi ölçən zaman qoldakı damarlar sıxılır. Nəticədə bütün sonrakı ölçmələr reallıqdan daha yüksək təzyiqi göstərir. Eyni qolda növbəti təzyiq ölçmək üçün ən azı yarım saat gözləmək lazımdır. Bu zaman nəticə daha dəqiq olur, deyə mütəxəssislər bildirir. İnsanlar heç də həmişə dərmanlarla müalicə olunmuyublar, yəni kimyavi dərmanlardan söhbət gedir. Həyatımızın böyük bir qismində, bəşəriyyətin böyük bir tarixində insanlar bitkilərlə müalicə alıblar və dədə-babadan, ənənədən qalan bu cür müalicələr günümüzə qədər gəlib çatıb. Onlardan biri də təbii ki, qızdırma, soyuq dəymə olanda moruq mürəbbəsini çayla qarışdırıb içməkdir. Bunun yalnızca soyuq dəyməyə deyil, bir sıra müxtəlif xəstəliklərə də xeyir olduğunu bilirdinizmi? Əgər bilmirdinizsə, o zaman diqqətlə süjetə baxın. Moruq sağlamlıq üçün çox faydalıdır. El arasında zoğal ilə moruq mürəbbəsi çayla və ya isti su ilə qarışdırdıqda bir çoxları üçün qızdırma və soyuq dəymə əleyhinə məlhəmdir. Moruğun tərkibində K və S vitamini var, sərinlətmə və yumşaltma xüsusiyyətinə malikdir. Həmçinin qanı filtrasiya etdiyi üçün revmatizm xəstələrinə, ağrıları sakitləşdirməyə, diabet xəstələrinə, qızılca və məxbənək xəstələrinə də faydalıdır. Moruğun tərkibində olan dişlə parçalanmayan dənələri isə qəbiz
nəbizliyin qarşısını alan ən effektiv vasitədir. Bugün olan səhiyyə xəbərlərimiz bu qədər. Dünyada və ölkədə baş verən ən vacib tibb xəbərlərini bizdən izləyin. Xatırladım ki, verilişimizə City Hospital'ın baş sponsorluğu ilə baxırsınız. Mən isə bütün şəhərləriniz, izləmələriniz üçün sizə öz dərin təşəkkürümü bildirirəm. Siz bizi izləyirsiniz deyə daha həvəslə çalışırıq. Özünüzü və doğmalarınızı qoruyun. Sağ olun, sağlam qalın.